Yazın, baharın gəlişinin özü də ən gözəl bir şiirdir. Digər tərəfdən biz mübarək Ramazan günlərini yaşayırıq. Bir bayram sabahındayıq. Və bütün bunları həm də düşündük ki, şiirə bürüyərək sizə təqdim eləyə bilərik. Bu işdə də bizə ən yaxından kim kömək eləyə bilər? Bugün Azərbaycanın çağdaş poeziyasının, çağdaş qiraət sənətinin ən gözəl bir nümunəsi, ən sevilən bir, nə bilim, bariz bir nümunəsi Xəzər Süleymanlı bizim studiyamızdadır. Xəzər, hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Bayramınız mübarək. Çox sağ olun. Mən də sizi təbrik edirəm. Həm bayram münasibəti ilə, həm poeziya sevər olduğunuz üçün iki qat təbrik edirəm. Çox sağ olun və bütün xalqımızı təbrik edirəm bu münasibətlə. Bu gözəl təqdimatdan sonra mənim üçün üçüncü bir bayram oldu. Elə mi? Bəli, çox sağ olun. Hələ biraz o bayramı biz balaca elədik. Yəni, könül istərdik ki, daha ünvanınıza layiq olduğunuz sözləri bol-bol desin. Xəzər, poeziyanı biz ümumilikdə bir fəsilə bənzətsək, sizcə bu daha çox hansı fəsilə bənziyərdir? Əslində, poeziya deyəndə payız fəsili insanların gözündə canlanır, təbii ki, əhval ruhiyyə olaraq. Amma məncə daha çox bahardır. Niyə görə? Çünki bu, ola bilər ki, yazı prosesi payızı xatırlatsın. Amma insanlar poeziyanı oxuduqdan sonra, dinlədikdən sonra onlar biləndə ki, məsələn, deyək ki, bir insanın hansısa bir həsrəti var idi, kədəri var idi. Onlar biləndə ki, onlarla paralel başqa-başqa insanlar da bu həsrəti, kədəri bölüşür onunla. Yəqin ki, onlar o əhval ruhiyyədən çıxırlar və onların içində bir ümid yaranır. Ona görə poeziya mənim üçün daha çox baharı xatırlar. Bahar da ümiddir də. Bəli, bahar ümid olduğu üçün bahar fəslini daha çox poeziya ilə uyğunlaşdırıram. Sadəcə yazı prosesi ola bilər ki, payız, qış, bu soyuq aylara təsadüf etsin. Amma insanların həyatında bir bahar əhval ruhiyyəsi yarada bilir. Yəni, ən azından insanlar ayılırlar ki, bu həsrət də, kədər də, bu problemlər də qalıcı deyil. Bunlar hamısı bitəcək. Yenidən həyat canlanacaq. Sizin yaradıcılığınızı çox sevirik. Ümumiyyətlə, etiraf eləməliyik ki, siz öz adınızdan, Xəzər Süleymanlı adı ilə sözün əsli mənasında öz damğanınızı vurmuşsunuz. Məsəl üçün, ölkədə biz qiraətçilərin adını düşünəndə ağla gələn ilk beşlikdə siz mütləq varsınız. Qiraətçi olmağı sizə kim sevdirdi? Şeiri olan, poemaya olan bu sevginiz nə vaxtdan yarandı? Bu elə bir şeydir ki, açığı indi özüm də düşünəndə bəzən o xəttləri tapa bilirəm ki, mən haradan gəldim, bura çıxdım. Bəzən də tamamilə başqa bir atmosferdə oluram. Çünki məqsədli şəkildə olmuyor da. Yəni, bu seçim ki, mən birdən-birə qərar verim ki, mən şeir səsləndirmək istəyirəm. Çünki bilinməz bir yola çıxmış olardım həmin vaxtı. Çünki həqiqətən bədii qiraət sənəti ilə hətta aktyorların özü belə davamlı məşğul olmayıblar. Məşğul olanlar isə mən istədiyim tərzdə məşğul olmurdular. Məsələn, bunu demək lazım olarsa, toy biznesinə daha çox meyl edirdilər. Müəyyən məclislər var idi, onları idarə edirdilər. Və təbii ki, bu da bəzi məsələlərə görə məni tam qan etmirdi. Amma bir yerdən sonra, mən öz şeirlərimi səsləndirəndən sonra, onları insanlarla bölüşəndən sonra, təbii ki, o peşəkarların fikri məni bu sahəyə yönətdi. Yenə də biraz ümitsiz idim ki, hara qədər gedə bilərəm, bu yol məni hara qədər apara bilər. Və nəticədə bugün buradayım. Nə gözəl. Xoş gəlmişsiniz. Çox sağ olun. Xəzər, yazı, baharı biz bir poetik şəkildə dinləndirsək, o bizə daha çox hansı şeirləri diktə edir, nə cür şeirləri pıçıldayır? Mən ümumiyyətlə baharla bağlı, ümumiyyətlə... Cavabınızı şeirinə də verə bilərsiniz, ha? Olar. İndi ağlıma gələn nədənsə bilmirəm. Müşfiqin bu şeiri gəldi ki, mən şirin ləhcəli bir bülbüləm ki, güllərdən küsərəm, səndən küsmərəm. Məni öz canından artıq istəyən ellərdən küsərəm, səndən küsmərəm. Gözlərim misal da xan çaylardan, kipriyin oxlardan, qaşın yaylardan. Qarşımıza gələn uzun aylardan, illərdən küsərəm, səndən küsmərəm. El içində bizə derlər, sayatdır. Dərlan ovçusuyam, ruhum qanatdır. İlham pərisinin açdığı daddı, dillərdən küsərəm, səndən küsmərəm. Bu Müşfiqin şeirini deyəndə də mən qiraətçi ola bilmirəm. Bilmirəm, niyə oxucu olmaq istəyirəm. Çünki Müşfiqin şeirləri çox möhtəşəmdir. Başqa dəyərdir. Bir də ki, bayramlar deyirlər, həm də küsüllərin barışdığı bir məqamdaxı. Məncə bu mənada çox doğru bir cavab idi ki, burada da bir
küsməməzlik var da, bir barışıq var sanki. Mən Xəzərin yaradıcılığından danışanda ağlıma gəlir, yadıma düşür. Ən ilk dəfə o ifalarda dinlədiyim və təsirləndiyim ifalardan biri də Şopenin Nokturnunun fonunda bilməm bu Nazənin kimin istəkli yarıdır. Bax buydu. Çox şeydir. Düzdür. Yenə də birinci musiqidən belə musiqiçi kimi həm də Şopen məni tutmuşdu. Sonra gördüm, amma bu notlara çox uyğun gəlir də. Həqiqətən də. Xəzər bilirik ki, aprelin 7-si necə ki biz bugün həmkarımla efirdə zövq aldıq sizin qirayətinizdən, eyni zamanda da sarayda keçiriləcək əla bir tədbirdə tamaşaçılar sizin qirayətinizdən zövq ala biləcək. Nəzərinə çatdırmaq istədiyim tamaşaçılarımızın eyni zamanda da bu layihənin adı Hisslərin Sözlə İfadəsidir və yetərli sayda uğurlu, görkəmli şəxsiyyətlərimiz də orada çıxış eləyəcək. Məsəl üçün Ramiz Rövşən, eyni zamanda da bizim dəyərli Xəzər Süleymanlı, aktorumuz Məmməd Səfa, Mehriban Zəki, Zemfir Əbdülsəmədova və tez-tez sizin ifalarınızda yanınızda gördüyümüz gənc aktrisa Sabirə Abdullayeva. Nə gözəl, bu layihə haqqında biraz məlumat verə bilərsiniz? Bu, ümumiyyətlə, Heydər Əliyev sarayı son zamanlar silsilə konsertlər təşkil edir, Ramazan günləri ilə bağlı. Bu təklif gələndə artıq, belə deyək də, komanda elə bir komanda idi ki, heyət elə bir heyət idi ki, burada olmaq təbii ki, çox sevindirici bir məqamdır. İkinci bir tərəfdən də nəyə görə sevinirəm? Çünki bugün poeziya ilə bağlı, ədəbiyyatla bağlı, şeirlə bağlı istənilən bir tədbirin belə iri miqyaslı olması bizim xeyrimizədir. Yəni, biz bunun o yaxşı nəticələrini yəqin ki, bir müddət sonra görəcəyik. Və bu tədbirdə artıq belə bir səs salıb, təkcə Ramiz Rövşənin şeirlər olmayacaq, onda qeyd edin müxtəlif şairlərin orada yaradıcılığına müraciət edəcəyik. Və çox belə açıq danışmaq istəmirəm, xüsusi bir ssenari şəklində təqdim olunacaq tamaşaçılara. Amma bunu etiraf etmək lazımdır ki, siz demədinizsə, biz deyək ki, insanları belə böyük bir nəhəng miqyasda şeirə gətirəcək layihəyə məhz siz səbəb oldunuz. Yəni, illər öncə Xəzər ilk dəfə Heydər Əliyev sarayında konsert təşkil etmək, yəni konsert deyirik, şeir gecəsi təşkil etmək qərarına gələndə, yəni mən özüm də bir dostluq kimi düşünürdüm, görəsən, mən bilirəm sevənləri çoxdur, amma insanlar bir neçə saat şeir dinləməyə gələcəkmi? Çünki belə bir mədəniyyət, belə bir adət mən öz yaşadığım bu ömürdə, qısa ömürdə görməmişdim. Yəni, bilmirdim ki, bu təcrübədə özü necə göstərəcək? YouTube-dan insanlar dinləyir, telefonda bir-birinə göndərir, qulaq asır, amma bilet alsın, gəlsin saatlarla bir insanın ifasında şeirlərə qulaq asın, bu necə olacaq? Amma bunun biz dəfələrlə şahidi olduq ki, hər dəfə bir ötən dəfəkindən insanlar daha çox sanki tələbatla yanaşır. Buna görə böyük təbriklər. Və günlər öncə də Heydər Əliyev sarayında növbəti bir anışlaq poeziya gecəniz baş tutdu. Xəzər, tədbir oldu, deyək ki, bitdi, hamı getdi. Sonra Xəzər nə düşündü? Hansı qənaətə, nə nəticəyə gəldi özü ilə tək qalandan sonra? Çünki hər tədbirin bir də bir başlanıcı, hazırlığı, o baş vermanı bir də yekun nəticə məqamı var axı. Ümumiyyətlə, tədbir gedə-gedə orada elə musiqilər seçmişdim ki, o musiqilərin hamısı ilə bağlı hansısa xatirəm var. Deyək ki, xatirə nədən ibarət idi? Məsələn, fikirləşirdim bir gün bəlkə də bu musiqi ilə mən hansısa bir kütlə qarşısında, böyük bir tamaşaçı qarşısında çıxış eləyəcəm. Bu niyyətim var idi. Bu musiqi ilə mən səhnəyə çıxacam, bu musiqi ilə mən insanların qarşısında tutaq ki, gəlib olaraq... Arzularınızın mahnıları idi, da nəvmələri idi. Və onu təbii ki, tamaşaçı bilmir, indi bildirirəm onu. Elə o musiqilər fonda, orkestrin ifasında səsləndikcə, mən şeirə başlamamışdan ki, biraz gözləyirdim, belə fasilə verirdim, belə zala baxırdım, saraya baxırdım. Baxıb bir anlıq fikirləşirdim, görəsən bu yuxudur, yoxsa gerçəkdir, mən bu yuxudan ayılacağım, ayılmayacağım. İndinin özündədir, məsələn, mən hərdən kimsə buna görə təbrik eləyəndə inanın ki, bir balıcı olub qalıram ki, həqiqətən mən bunu etmişəm. Belə bir təəssüratlarım var. Xəzər, bilirik ki, bu yaxınlarda oğul atası olmuşsunuz. Bununla bağlı sizi təbrik edirik. Allah qorusun. Cəlal da adıdır, üstün mü? Xeyirli övlad olsun, fəxr eləyəsiniz daim. Maraqlıdır ki, baxın, sizin şeir deməyiniz, ümumiyyətlə, bu çox emosional bir bağlıdır. Əhval ruhiyyə ilə çox asılı ola bilər. Maraqlıdır ki, oğlunuzun həyatınıza gəlişi, övladınızın olması, sizin bir Xəzər kimi emosional qatınızı, ruhunuzu necə dəyişdi? Bu sözlə izah olunmazdır. Yəqin ki, bunu indi valideyn olan, istənilən bir adam hiss eləyə bilər və Allah bütün balaları saxlasın, hər kəsə qismət etsin. O, hər şeyə fikri dəyişir insan, hər şeyə münasibəti dəyişir. Ağaca da, yarpağa da, istənilən bir canlıya da, heyvanlara da, hər şeyə. Çünki hər şeyə bir canlı kimi baxırsan, hər şeyə özündə hiss eləyə bilirsən.
İkinci bir tərəfdən onun gəlişi mənə nə mənada kömək oldu? Məsələn, mən konsertin hazırlıqlarını demək olar onunla bir yerdə eləyirdim. Çünki şeiri səsləndirmək, oxumaq, əzbərləmək mənim üçün çox çətin idi evdə. Çünki onun üçün lay-lay kimi səslənirdi. Bəli, ağlayırdı vəsait. Bu gündüz oyaq qalmağı çoxaldıqca onun narahatlıqları da çoxalırdı. Bəzən ağlayır, təbii ki, səs-küy salırdı. Mən bilmirdim ki, o şeiri necə əzbərləyim və nəhayət də bunun bir yolunu tapdım ki, gəlirdim onun 5-i üzərində, başlayırdım o şeirləri əzbərdən onun üçün oxumağa. Həm əzbərləyirdim, həm də onun üçün oxumağa. Yani bir 10-15 dəqiqədən sonra baxırdım ki, yuxuya getdi. Bizim tamaşaçıları yuxuya yola salmaq kimi bir fikrimiz yoxdur. Əksinə, biz səhər çağındayıq da sabahın xeyir deyir, mesajı verir hər kəsə. Amma o prosesdə öyrəndiyiniz şeirlərdən bəlkə birini indi səsləndirəsiniz. Bilmirəm, bəlkə yaz ovqatlı hiss etdiyiniz başqa bir şeirdə ola bilər. Yazdı və Xəlil Rıza Ulutürkün bir çox sevdiyim şeiri var. Yaz olduğu üçün ümumiyyətlə yazın gəlişi o ümidləri yaradır və bizə elə gəlir ki, nələrsə təzələnəcək həyatımızda, nəsə gəlir bizə tərəf, bilmirik o nədir. Amma düşüncəmiz odur ki, yaxşı şeylər baş verəcək və Xəlil Rıza Ulutürkün belə bir şeiri var, eşitsəm gələrsən, o şeiri səsləndirmək istəyərdim. Sevirik, dəstəkləyirik. Xəzər, çox sağ olun. Fikrim qaldı o bir ifadənin yanında ki, səni nəfəsimlə bəsləmişəm mən. Yəni, baharın özünün də, həmişə deyirik də, bahar nəfəsli. Baharın özünün də nəfəsi qoy bizim təkcə evlərimizə deyil, bizim könlümüzə yayılsın. Bizim həm də təbiətimizi, evimizi isitdiyi kimi, qoy bütün ürəkləri isitsin o bahar nəfəsi. Çox təşəkkür edirik. Mən təşəkkür edirəm. Bayramınız mübarək, Novruz bayramınız mübarək, baharınız mübarək, Ramazanınız mübarək və nəhayət bir günsü üçün məncə daha belə doğma olan bayramlardan biri o poeziya gününüz mübarək. Təşəkkür edirəm, çox sağ olun. Mən də bu münasibətlə sizi və bütün tamaşaçıları təbrik edirəm, minnətdarım. Təşəkkür edirik. Çox sağ olun. Əziz tamaşaçılarımız, efirimizin qonağı, bizim dəyərli qirayətçimiz Xəzər Süleymanlı idi.